Zahmet.
Yol boyu geldim ben de.
Qadınlarımızı, xanımlarımızı, Həzrəti Zəhra salamun aleyhəyə, Həzrəti
Hazreti Zeynep'in kulsuna, Hazreti Hübeyye'ye bağışlasın inşallah. Allah'ın verenize celalı hatırına, aksakallarımızı, Habibi bin Mezahir'e bağışlasın inşallah. Allah'ın verenize celalı hatırına, cavanlarımızı, karasakallarımızı, Ali-i Ekber'e, Hazreti Abbas'a bağışlasın inşallah. Allah'ın verenize celalı hatırına, öz əzəməti hatırına, bu yarattığı kainatın hatırına ilahi bərdərdi qaramı. Herkesin evinde məriz var, xəstəsi var, özü xəstədir. Hz. Ali Əsqər Ali ilə şifa-i kafi inayət edir. Lahir, herkesin övladı olmur, övladı dünyaya gəlmir. Oğlan uşağı istəyir, qız uşağı istəyir, ilahi bərdərdi qaramı. Hz. Rüqəyyə Ali ilə şifa-i kafi və inayət edir. Akıbetimizi xatm edin ve xeyr edin. Qabaqda gələn günlərimizi xeyrə müvəddən elə yorulma ya, çox yorulma. İlahi Bərverdiqara, müəllər ki sənin dərgahına qalxır, naunu çiğnələrinə qaytarma. İlahi Bərverdiqara, İslam yolunda, İslama qüvvət, İslama dirçəliş verənlərə həmişə başlanır, uca edə. Allah var olsun. Allah'ın qədər məzəbətinə qüdrətinə. Avuz Miralov. Bu Mirala qardaşının qardaşı mərizdir. Onun xəstədir. Bütün xəstələrə dua edir. İndi hamısını üstünə cəmi edəcəm inşallah. O bu gün dualar qəbul olunur. Bu duaları qardaşı edəcək. Allah'ın qədər məzəbətinə qüdrətinə. Bu günkü